Ümumiyyətlə bu dırnaqarası seçki kampaniyası o qədər səssizcə gedir ki, insanlar o qədər kütləvi bir şəkildə bu seçkiləri ignor eləyiblər ki, hətta ara bir mən müşahidə edirəm ki, bizim seçkiləri boykot etmək qərarımız olmasaydı, heç çox insanların xəbəri olmayacaq ki, Azərbaycanda seçki keçirilir. Yəni bizim seçkiləri boykot qərarımız daha çox ictimai müzakirələrə səbəb olub, nəinki seçkilərin özü. Mən seçkilərin haradasa müzakirə olunduğunu görmürəm. Müzakirənin mütləq əksəriyyəti bizim real müxalifətin, Xalq Cəbhəsi və Milli Şuranın bu seçkilərə qatılmaması ilə bağlı, boykot qərarı ilə bağlı olan müzakirələrdir. Bax, bu birincisi, bu tezis təkcə sübut edir ki, ölkədə seçki institutunu Əliyevlər hakimiyyəti hansı həddə qədər öldürüblər. İkincisi, açığı biz seçkiləri boykot eləyib və sonra da nail olmamışıq ki, xalq da boykot eləsin. Bunu açıq etiraf edirəm. Əvvəlcə xalq bu seçkiləri boykot eləmək qərarını verib və biz xalqın qərarını vermişik. Və bu belə deyək ki, insanlara xoş gəlmək üçün deyilən söz deyil. Mən konkret bunu ifadə edəcəm. Bir daha yadınıza salıram. Qənimət bəy, sizin rəhbər olduğunuz Azərbaycan Saati kanalı hal-hazırda Azərbaycan müxalifətinin ən önəmli tribunalarından biri yəqin ki, birincisidir. Və siz bizim seçkilərdə iştirakla bağlı, yəni boykotla bağlı qərarımızdan əvvəl sorğu keçirmişdiniz. Həmin sorğuda iştirak edən 6000 nəfərə yaxın bizim soydaşımızın, yəni o protest elektoratının, razıyam ki, bu bir mənalı şəkildə bütün cəmiyyətin ovqatını əks elətdirmir. Amma müxalifətin əsas elektoratının ovqatını əks elətdirir. Və həmin o sorğuda 92% təyin olunmuş seçkiləri seçki şousu adlandırırdı. Daha 4% da maraqlanmadığını deyirdi. Yəni, təyin olunmuş seçkiləri ciddiyə alan yalnız 4% idi. Yəni, bizim əgər elektoratımızın nüvəsində bu ovqat var idisə, biz necə fərqli qərar verə bilərdik? Deməli ki, biz elektoratımızın özünün mövqeyi ilə, xalqın mövqeyi ilə hesablaşmışıq. Əslində, bir az fərqli şəkildə başqa yerdə keçirilən sorğularda da oxşar nəticələrdir. Azərbaycan xalqın hamılıqla bu seçkiləri boykot edir. Niyə görə? Ona görə yox ki, seçkilərə nifrət edirlər. Seçkilərdən ötürü hamı can atır. Hamıdan artıq biz can atırıq. Biz tələb edirik seçkilərə. Amma hamı artıq fərqindədir ki, Azərbaycanda indi seçki keçirilmir. Az əvvəl bizim danışdığımız bu kütləvi qiymət, cərmə, artımları təkcə o sübut edirdi. Dünyanın heç bir yerində seçkiyə gedən hökumət belə şeylər eləmir. Deməli ki, Azərbaycanda seçki yoxdur. Təkcə elə hökumətin özünün fəaliyyəti də bunu göstərir. Və Azərbaycanlılar da dönə-dönə yanılıblar, ümid eləyib yanılıblar və artıq, belə deyə, gözləri qorxublar. Artıq hamı dərk edir ki, ölkədə real seçkilərdən söhbət getmir. Və o cümlədə biz partiyamızın da tabanının istədiyi qərarı vermişik. Baxın, bundan əvvəl mən danışmışdım. Partiyanın rəyasət heyətində və Milli Şura Koordinasiya Mərkəzində mövqe yetişdirilikləri. Xalq Cəbhəsinin rayon şöbə sədrlərinin arasında mövqe yetişdirilikləri ki, boykot olmalıdır. Ali Məclisdə də bizim qərarımız yetişdiriliklə qəbul olundu. Bütün üzvlərimizin arasında açdığımız ictimai müzakirələrdə isə bütün bu minlərlə cəbhəsinin arasında 3 ya da 4 nəfər seçkidə iştirak etmək variantını təklif elədi. Baxın, neçə min adamın arasında. Normal, dedilər fikirlərini, eşitdik, özləri də gördülər ki, mütləq azıldadılar. Heç kimdə, demək, seçkidə iştirak edək deyənlərə heç nə deyəsi deyil. Bunu da dərhal vurğulayaq. Amma, deməli, bu xalq cəbhəsinin və müxalif mövqeyli vətəndaşların yeşdirliyə yaxın mövqeyidir ki, bu seçki deyil. Və belə bir tamaşadar olmaq olmaz. Yəni, bizim başqa cür qərar verməyimiz əslində qeyri-adi olardı. Amma indi isə əgər Azərbaycan xalqı da boykot istəyirsə və müxalifətin elektoratı da və müxalifətin əsas hərəkət verici qüvvəsi olan minlərlə cəhbəsi də boykot deyirsə, belə bir məqamda bizim yığışıb siyasi rəhbərlik olaraq bütün bu insanların mövqeyinə zidd olaraq iştirak qərarımız versəydik, o qeyri-adi olardı və o ciddi müzakirə olunmalı olardı. Mən razıyam ki, kampaniyanın hələ ilk mərhələsində az saylı adamlar, dedim ki, partiyamızın içindən də, üzvlərdən də oldu belə az saylı adamlar, həm müxalifətə yaxın, həm kənardan ictimai siyasi fəaliyyətlə məşğul olan adamların arasında az saylı adamlar səmimi fikirlərlə seçkidə gedib seçki yolu ilə fəallaşdırmaq, yaradmaq və fəallıq yaradıb
mübarizəni seçki vasitəsilə aparmaq kimi təkliflərdə oldular. Çünki biz özümüz də əvvəllər bir neçə dəfə seçkilərdə iştirak eləmişik. Yəni biz a priori seçkilərdə iştirak səhvdir, seçkilərdə iştirak etməmək doğrudur kimi bir fikirdə deyil ki, hər zaman şəraitə baxmalıdır bu. İndi məsələn, bizim təcrübəmiz çoxdur. Biz dəfələrlə yanmışıq bu saxta seçkilərin alovunda. İndi yeni bir adam ya da kənardan ictimai fəaliyyətlə məşğul olan həmin bu acı təcrübələri yaşamamış adam təklif edir ki, mən də bir görmək istəyirəm. Bunu biz başa düşürük. Və biz bu adamlara başa saldıq, izah elədik ki, indi o imkan yoxdur. Bəli, biz hamımız qəbul edirik ki, heç olmasa yarım demokratiya şəraiti olunda, hətta seçkilərdə səslərin sayılması düz olmasa da, amma rəqabət üçün, yarışmaq üçün minimal şərtlər olanda seçkiyə getmək də bir mübarizə vasitəsidir və biz bunu zaman-zaman dəfələrlə istifadə eləmişik. Amma indi izah elədik ki, heç bir rəqabət imkanı yoxdur və həmin adamlar bizi başa düşdülər və demək olar ki, hamısı sakitləşdi. Və sakitləşməyən kimlər qalıb? Az sayda adamlardır. Bunun özü Azərbaycan xalqının yetkinliyi ilə açıqdır. Həmin bu az sayda olan adamlar və ya ictimai fəallar, blogçular, jurnalistlər, necə desək, ola bilər. Deməli, bu adamlar israr edirlər. Baxmayaraq ki, artıq elə kampaniyanın yarısı arxada qalıb, amma öz israr edirlər. Xalq cəbhəsi seçkidə iştirak eləməlidir, Milli Şura seçkidə iştirak eləməlidir, iştirak eləməmək, boykot eləmək, səhvdir və s. Kimdir bu adamlar? Oturub analiz edəndə biz görürük ki, ilk növbədə burada kütləviliyi yaradan trollar, hökumətin trolları hər yerdə. Baxın, mənim bütün paylaşımlarımın müzakirəsində, şərh bölümündə minlərlə troll iştirak edir. Fərqi yoxdur. Facebookda, YouTube-da, Instagram-da, TikTok-da, hər yerdə mənim paylaşımlarım olan yerdə, xüsusilə də seçki ilə bağlı olan paylaşımlarımın altında minlərlə troll, hökumətin muzlu işçisi iştirak edir və onlar bizim boykot qərarımızı tənqid edirlər. Təbii ki, onlar öz başına deyirlər ki, onlar onlara təqdim olunmuş mətnləri yerləşdirirlər. Deməli, hökumət və onun yandaşları narahatdırlar ki, biz bu saxta seçki prosesinin iştirakçısına çevrilmədik. Biz bu prosesdən kənarda özümüzü saxlaya bildik. Bu birinci kateqoriya adamlar bunlardır və müəyyən sayda adamlar da var ki, ictimai fəal deyək onlara. Onlar da, belə deyək ki, açıq-aşkar hökumətin xidmətçisi kimi görünmək istəməsələr də, amma hökumətin ürəyindən keçənləri eləyib ondan bir sağol qazanmaq istəyənlərdir. Onlar da istəyirlər ki, bu şəkildə dolayı xidmət göstərsinlər, qərb sayağı xidmət göstərsinlər hökumətə, onların ürəyindən keçəni eləsinlər və müxalifəti haqlı-haqsız hər fürsətdə tənqid eləməklə, müxalifətlə aralarına məsafə qoysunlar, hökumətə də jest eləsinlər ki, baxın, sizin qarşınızda olan özü də prinsipial, hökumətin təbirincə radikal müxalifəti biz nüfuzdan salmaqla məşğuluq, bizdən razı qalın. Deməli, bu qrupda da adamlar israr edirlər və bir başqa bir qrupda var ki, bu insanlar da bunu açıq deyək ki, müxalifətə müxalifətçiliyi özlərinə peşə ediblər. Deməli, ilin bütün fəsillərində bunlar müxalifəti haqsız çıxardırlar. Seçki olanda da müxalifət tənqid olunur, seçki olmayanda da. Seçkiyə getsən də tənqid olunasan, seçkiyə getməsən də tənqid olunacaqsan. Deməli, bir qrup adam formalaşıb ki, Azərbaycanda, çox təəssüf ki, sosial şəbəkələrdə xeyl adam da izləyir bu adamları. Deməli, bu adamlar özlərinə peşə ediblər müxalifətlə mübarizəni. Dediyim kimi, nə baş verir versin, seçki olsa da olmasa da, seçkiyə getsək də getməsək də, biz onsuz da həmişə pisik. Hər zaman biz haqsızlıq, hər zaman biz səhv edirik həmin adamların təqdimatında. Və həmin adamlar da artıq bizim deməli xalqımız axı uzun illərdir prosesləri müşahidə edirlər. Onlar görürlər ki, bu adamlar o qədər qərəzlidirlər ki, müxalifətə. Düz yerdə də heç bir əsas olmayanda, bəhanə olmayanda da müxalifətə şər atırlar. Və bunlar əlbəttə ki, əgər müxalifəti israrla bu seçkidə iştirakə çağırırlarsa, deməli bu müxalifətin xeyrini olmaz. Müxalifətin xeyrini olan şeyi axı bu adamlar çağırmaz. Çünki bu adamlar ilin 365 günü müxalifətə müxalifətçiliklə məşğuldurlar. Təkcə bu qərəzli adamların bizi israrla bu seçki şousuna cəlb eləməyə çalışmağı xeyr adamı tərəddüddən xilas elədi ki, aha, deməli, əgər bu müxalifətə müxalifət, əgər bu müxalifətçiləri gözdən salmağı özünə peşə eləyənlər
israrla müxalifəti ora dartırlarsa, deməli orada bataqlıq var. Yaxşı yer olsaydı çağırmazdılar. Bu özü də cəmiyyət tərəfindən öz qiymətini aldı. Əlbəttə ki, bizim apardığımız izahat işləri, mövqeyimizi izah eləməyimiz, müstəqil kütləvi informasiya vasitələrində, sosial şəbəkələrdə, internet televiziyalarında tezisləri ictimaiyyətə çatdırmağımız da öz işini gördü. Adekvat düşünə bilən insanlar, argument başa düşən insanlar başa düşdülər ki, həqiqətən də indiki şəraitdə bu imkan yoxdur. Bir daha vurğulayıram. Gəncdir, təcrübəsi yoxdur, öz başına gəlməyib, gedib təcrübə toplamaq istəyir, deyir, sizin belə yaşadığınız o acı təcrübələri mən də yaşamaq istəyirəm. İştirak eləsin, problem yoxdur. Yəni, biz belə a priori bütün seçkiyə gedənlərin hamısı ilə bağlı hansısa bir iqtihamımız filanımız yoxdur. Bilə-bilə, qəsdən bu prosesə don geyindirmək istəyib, onu seçkiyə bənzətmək istəyən, onu ciddiyyətin yaratmaq istəyən adamlara biz münasibətimizi bildiririk. Amma dediyim kimi, prinsip etibarilə başqa bir taktiki xətt seçib o adamlarla da bizim işimiz yoxdur. Hə, qaldı ki, o sizin deyirsiniz ki, biz dönə-dönə izah eləsək də, müəyyən adamlar elə israrla deyir ki, bəs əvvəllər biz siz seçkilərdə iştirak eləmişsiniz, indi niyə iştirak eləmirsiniz? Eybi yox, mən Azərbaycan xalqının istənilən təbəqəsinin mövqeyini nəzər alıb onlara yorulmadan dəfələrlə izahatlar verə bilərəm. Bir daha, belə deyək, qulağını tıxıyıb, gözünü bağlayıb, bütün argumentləri eşitmək istəməyən adamlar üçün bir daha təkrar olaraq deyirəm. Bəli, biz seçkilərdə iştirak etmişik. Dəfələrlə, çox dəfə, daha çox iştirak eləmişik, nəinki baykot eləmişik. O zamanlarda ki, o zamanlarda Azərbaycanda indikinin heç 5-də 1-i qədər siyasi məhbus yox idi. Bəli, 5-də 1-i qədər. O 2000-ci ildə 700 nəfər Avropa Şurasına üzv olanda bizim olan siyasi məhbusları heç kim onu argument kimi gətirməsin. Əlbəttə, o adamlar da biz siyasi məhbus sayırdıq, amma o adamlar silahlı qarşı durmanın iştirakçıları idilər. Siyasi mübarizənin yox, silahlı qarşı durmanın. İndi isə məhz siyasi mübarizənin iştirakçısı olaraq bir dənəsinin silahı olmayan 300 nəfərdən artıq insan var məhbəsdə. Bizim seçkilərdə iştirak elədiyimiz zamanlarda bir daha vurğulayıram ki, bunun az bir qismi də yox idi məhbəslərdə. Bu qədər deyildi siyasi məhbuslar Azərbaycanda. Bizim seçkilərdə iştirak elədiyimiz bütün zamanlarda, bütün seçkilərdə sərbəst toplaşma azadlığı məhdud da olsa olub. Biz başda mitinglər eləmişik. Hətta rayonlarda mitinglər eləmişik. İndi hamı bilir ki, 5 ildən artıqdır Azərbaycanda bu imkanlar tamamilə aradan qaldırılıb. Yoxdur sərbəst toplaşma azadlığı. Biz iştirak elədiyimiz seçkilərdə, biz məntəqələrdə minlərlə protokol toplamışıq. İndi iştirak eləyən, biz iştirak eləmirik son seçkilərdə. İştirak eləyənlər o protokolları ala bilirlərmi? Kimsə məntəqədə protokol yazıb, oradakı müşahidəsiyə təqdim eləyirmi? İndi o proses aradan qalxıb. İndi artıq protokollar dairədə yazılır. Qutulara nə atılması, nə qədər atılmasının heç bir önəmi yoxdur. Gedib təlimata uyğun olaraq saxta protokollar yazırlar. Bizim iştirak elədiyimiz seçkilər zamanı ölkədə az çox müstəqil mətbuat qalmışdı, qəzet çıxırdı. Nüfuzlu saytların heç biri bloklanmamışdı. İndi deməli, Azərbaycanda müstəqil mətbuat adına heç nə qalmayıb. Hətta sonuncu və çox da açıq deyək, böyük auditoriyası olmayan Abdas Media və Toplum TV-nin belə müstəqil fəaliyyətinə dözmədilər. Onlar da qapanıb. Azərbaycanda media azadlığı adına da heç nə yoxdur. Necə bu fərqləri görməmək olar? Və nəhayət, həmin adamlar bütün bu fərqləri görmürlərsə, onda mən onlara iki şey demək istəyirəm. Biri ondan ibarətdir ki, biz seçkidə iştirak eləyəndə onların da heç biri Azərbaycanı tərk eləməmişdir. Əgər indi ilə o vaxtın arasında heç bir fərq yoxdursa, nəyə görə o zaman Azərbaycanda yaşayırdılar, indi amma çıxıb gediblər Azərbaycandan kənara? Əgər fərq yoxdursa, indi gəlib Azərbaycanda yaşasınlar. Axı, biz seçkidə iştirak eləyəndə onlar Azərbaycanda idilər. Fərq var deməli, eləmi? Ən azı bunu dana bilməzsiniz. İkincisi, məsələn, konkret olaraq mənim qatıldığım parlament seçkilərində, o cümlədən parlamentdə təmsilçilik qazandığım illərdə, 95-2000-ci illərdə mən proporsional siyahının birinci adamı kimi getmişəm seçkiyə. Proporsional siyahı bilirsiniz nədir? Proporsional sistem odur ki, sən hökumətə imkan vermirsən ki, məsələn, mən 50-60 namizəd verəcəm, sən də istəyirsən kimi buraxırsan, kimi buraxmırsan, hökumət onu seçmir. Hökumət məcburdur ki, ya bütövrüsdə partiyanı buraxmasın,
Yaxud da artıq o partiyanın siyasındakı birinci, ikinci yerlərdə gələn adamlar mütləq parlamentə seçiləcək. Və mənim parlamentdə təmsil olunduğum seçkilərdə mən Xalq Cəbhəsinin proporsional siyasını birinci şəxs olaraq gedib iştirak eləmişəm. Yəni, ya bütövlükdə Xalq Cəbhəsi parlamentə buraxılmalı deyildi, ya da mən parlamentdə olmalıydım. O mexanizm vardı. İndi varmı proporsional sistem? Proporsional sistem varsa, bəli, hətta bütün məhrumiyyətlərə baxmayaraq, yenə də yoxlamaq olar seçki prosesində iştirakı. Amma proporsional sistem yox, seçkiyə nəzarət imkanı yox, sərbəst toplaşmaq azadlığı yox, azad mətbuat yox, siyasi fəaliyyət üçün minimal imkanlar da yox, siyasi məhbuslar da öz tarixi rekordunda və belə bir vəziyyətdə Azərbaycan müxalifətini bu seçki tamaşasında rol almağa təkidlə dəvət edənlər sağlam mövqədə deyirlər və Azərbaycan cəmiyyət tərəfindən qiymətlərini alırlar. Azərbaycan xalqı çox ədalətlidir. Baxın, bunu açıq ifadə edə bilərəm. Biz artıq neçənci dəfə seçkiləri boykot edirik? Heç vaxt bu qədər az olmamışdı bizim seçkiyə çağıranların sayı. Ən tarixi minimumdadır. Bizi seçkiyə çağıranlar öz tarixi minimumdadırlar. Bilirsiniz niyə görə? Çünki hələ bundan əvvəl ümidi olub bizi seçkiyə çağıranlar da artıq gedib yoxladılar və ümidləri qırıldı. Onlar da başa düşdülər ki, yox, doğrudan da burada seçki adına bir şey yoxdur. Bir daha vurğulayıram. İndi bu gündə təkidlə bizi o yanlışda, o bataqlıqda, o seçki şousunda görmək istəyənlər ya hökumətin açıq və gizli tərəfdarlarıdır, yaxud da özünə müxalifətə müxalifətçiliyi peşə seçmiş, həyatının mənasını müxalifəti gözdən salmaqda görən qərəzli adamlardır. Ona görə də onların heç biri Azərbaycan cəmiyyətinin mövqeyini əks etdirmir. Bugün biz xalqımızın mütləq əksəriyyəti ilə eyni mövqeydəyik. Mütləq əksəriyyət fərqindədir ki, ölkədə seçki yoxdur. Ölkədə seçki olanda təbii ki, biz orada iştirak eləyəcəyik və ölkədə böyük dəyişikliklər də məhz seçki yolu ilə əldə olunacaq.